İlçin doktora çok teşekkür ederim. Benim kimyoterapeutim. Onun çiğnlerini öpürdüm. De, mesafemiz de vardı, onu da öpebilirim. Onun çiğnlerini öpürüm. Deyirəm ki, ah paltarda ah meleksin. Sen Allah mənə göndərib, burada axı mələklər olur. Öpürüm onları ki, onlar sizin qulağınızı pıçırlasın ki, tez ailəni yaxşı müalicə elə. Yani indi de ağciyərdədir. Birinci MRT-nin cevabına göre balacalaşma var, ama hələ dayanma olmadığına göre biz... Yani indi hazırda ağciyərinizi yani. Ağciyərdədir, bəli. Bu dördüncüdür artıq. Bədənimin dördüncü hissəsindədir. Güman edirəm ki, bundan da bitəcək. Çünki bədənim sözün əsr mənasında ximiyalara tab gətirmir. Sonuncu ximiyada siz təsəvvür edin ki, alandan sonra biz ximiyanın məsafə verirlər. Bir ximiyanın o biri ximiyaya 21 gün keçir. Mənim həkimlərim hətta ximiyanı da yarı bölürlər ki, birini alıram, bir həftə bədənimə sakitlik verirlər. Ona qədər bədənimi yuyurlar, sistemlər alıram ki, ikincini alıram. Bu dəfə, sonuncu dəfə biz çox müddət keçdi. 11 günə yaxın keçdi ki, bəlkə də 12 gün biz o bir ximiyanı ala bilmirdim. Təsəvvür edin ki, mən evdə elə günə düşdüm ki, xəstəxanaya gedə bilmədim. 4 gün sonucunda mənə artıq evdən götürdülər, apardılar atamgilə. Atamgilə apardılar ki, biz belə başa düşdük ki, artıq mən vidalaşıram həyatla. Yəni, Rəbbim şahiddir ki, mən o günlər, o ağrıları Allah heç kəsə, heç bir anıya gözü görə-görə ki, evladına baxır, deyir, ay Allah, görəsən, mən sabah durub onu böyüdə biləcəmmi? Yəni, heç bir belə deyim, xəstəyə heç kim arzulamıram, heç kimə ki, günü sayırsan, görəməz, ay Allah, yenə axşam gəldi, yenə gecə gəldi. Görür, mən birdən yataram, ayılmaram. Uşağı yanımda saxlayırdım ki, yanımda yatsın. Gecəmə günlərimin bir az vaxtı məndən keçsin də. Gecib gözüm atdı, dedim, birdən yataram, ölərəm, uşaq durar, məndən qorxar. Bəlkə ağır olanda qaçırdım mətbəxə ki, gecə neçə qədər yazıq bacım mənə baxsın, mənə uşaqla, evə, hamı, atam, hamı. Bir 15 gün qaldım atam gildə, bacım işini, gücünü atdı, uşaqlarına mənə yanıma gəldi Gəncədən. Daha doğrusu Gəncədən gəlmədi. Türkiyədən gəldi, orada işləyirdi. Orada yoxlanışdan, planışdan keçmişdi artıq. Heç bir xəstəlik yox idi. Evdə də karantin almışdılar. Yəni, çox ağır günlər keçirdim. Şükür Allaha, bunu da atdım. Deyirəm, Əzrail gəldi, oturdu sinəmdə. Bilmirəm, yaxşılıq mı etmişdi, bilmirəm, Zəhrəyə baxdı. Nədirsə fikrindən sanki döndü, getdi. İnanın mənə, tam səmmiyyətinə inanın ki, Əzrail məndən bərabər oturmuşdu. Mənlə oturmuşdu, gözləyirdi vaxtımı, canımı almağa gözləyirdi. Mən artıq onu hazırlaşırdım. Fikirləşdim ki, ay Allah, mən kəfən almamışam, necə olacaq görəsə, mən falan almamışam. Bunlar başlarını itirəcəklər, indi də karantin, heç kim, mənim bacım necə tək mənə para bastıracaqlar, uyanmam. Yəni, hər şeyi fikirləşə məhv olurdum. Zorla mənə yedirdi. Mən 4 gün yemək yemədim. Təsəvvür elə ki, onunla bərabər də həkimlərimiz, həkimlərim mənlə çalışdılar, vuruşdular, əlavə sistemlər falanlar. Axırda həkiminə dedi ki, işləməyin. Ricə eləyirəm, işləməyin, işə yetməyin, işləməyin. Deyirəm, uzanmışam bütün gün. Mənə dedi ki, yeməyi də uzana-uzana ye. Qalxma ki, enerjin getməsin. Təsəvvür edin ki, ağ qanla bərabər bu dəfə heç 2-3 ildir mən müalicə alıram. Qırmızı qan düşməmişdi, bu dəfə qırmızı qan da düşdü. Axırda onkologiya. Mən həmişə təşəkkür edirəm bütün həkimlərimə. Milan onkologiya heç gözləmədi ki, mənim ailə üzvlərinə kimisə mənə qan versin. Yox, lazım deyil. Qanımı götürdülər, anındaca mənə qan vurdular. Yəni, şükür Allaha indi ayaqdayam. Amma yenə də qarşıda mənə bir 3 ximiyə gözləyir. Nə olacaq, nə tır olacaq, bilmirəm. Düzdür, həkimim deyir ki, Tuzalə xanım, ximiyanın tərkibini dəyişək, indi tamam başqa bir sistemə keçək ki, biraz da bədəninə fasilə verək ki, o biri ximiyaları qəbul etsin. Görək, Rəbbim mənə möhlət versin. Yalnız bunu istəyirəm. Biraz uşağı böyüdüm. Yəni, mən yaşamaq üçün çabalamıram. Sadəcə, uşağım çox görpədi. 4 yaşı var. Biraz qız uşağıdır, ana lazımdır. Düz deyim, mən olmasam həyat yoldaşım ona çox yaxşı baxacaq. Amma onun bəzi öhdəçiklərini yerinə yetirmək üçün ana lazımdır. Ana mütləq lazımdır. Ana həm oğula, həm qıza, amma qıza xüsusən ana lazımdır.
İnşallah ki bu dördüncünü de inşallah ki bu dördüncünü de hekimler mi inanır? Mənə deyirlər ki, neyi xarici getmirsən? Yəni, indi bu dəqiqə düzdü karantin, amma əvvəldən de neyi getmədin filan. Mən öz hekimlərimə çox inandım. Çox inandım və çox da düz etdim ki, inandım. Bir insanın bir bədənində üç böyük prosesi dayanırdılar. Mən necə inanmayayım? Həm uşaqlı boylu xərçəngindən azad oldum, həm limfalardan dondurdular, həm böyrək damarlarımı, yəni o şiş, yəni metastası dayandırdılar. İnşallah bunu da. Mənim bir bibim oğlu həkimdir. O deyir ki, mən inanıram ki, bundan o yana olmayacaq. Bu dördüncüdür. Deyirəm, bu yavaş yavaş aşağıdan başlayır. Yoxsa məni başda gözləyir. Yoxsa buradan bitəcəm. Bitəcəm. Yəni, hər MRT-yə getdikcə, mən MRT-yə saldıqca orada anar doktor var. Çox pozitiv bir həkimdir. Gəncdir, amma çox sabatlıdır. İçeri girmem istemiyorum bu yanda da hanımlar. Dedim necə olacaq? Əla cevap olacaq. Keçin. Görün heç sizə göpa. Mən sizə görəsiniz nə cevap verəcəm. Həqiqətən də belədir. Hər MRT-dən sonra deyir. Gördünüz dedim yaxşı. Həm MRT-yə girirəm. Yəni bağış falan yoxluyorlar da mən. Hər elə bütün günü doyulayıram. Daha önce bir dəfə yadıma gəldi. O qədər bəkdən doyulayırdım ki. Çıxartla mən deyirlər. Siz danışırsınız. O da əzizlər oynayır axı. Ona görə ürəyinizdə danışırlar. Danışıram, duyulayıram. Ay Allah, kömək olun. Deyir, danışırsınız, qarın nəzərləriniz oynayır. Biz yaxşı baxamırıq. Ürəyinizdə duyulayın. Yəni, duyulayıya bütün prosesi yaşayıram. İnşallah ki... Bəs ağrılarınız olurmu sizə axın? Ximiya ağrılar əlbəttə. Bunu yalnız ximiyalanlar bilirlər ki, bu dəfə, hər dəfə bir yerə vurur. Məsələn, böyrək damarlarına vurur, böyrəyə vurur, mədiyə vurur, onurğuya vurur. Elə də iynə var ki, mən onu iynəni alıram, qanım düşməsin deyə. Çox bahalı iynələrdir, mən onu onkologiya vurur da. O iynələrin ağrıları, sümük ağrıları, axıncı dəfə mənim ayaqlarıma, ayaq ağrıları məni məhv elədi. Ayaq da elə şeydir ki, səni toparlandırandır. Durmaq, gəzmək, getmək filan pastildən çıxa bilmirdim. Ağrılar mənim. Sonuncu dəfə elə qışqırırdım ki, atam bellədi, bax, ay Allah, sənə qurbanım, məni öldür də, məni öldür, ona dəymə, mən elə bək ağrıyır da ayaqlarım. Düzdə ağrı kəsicilər, mən də çox da ağrı kəsicilərdən istifadə etməyi xoşlamıram da, istəyirəm gözüm dözüm, amma bəzən... Mən hesab edirəm ki, üçün Zəlxan, siz mənlə çox güclü insansınız, çünki həmin ərəfədə valideyn itkisi də yaşadı, səhvələm. Hə, anam dünyasında. Mən elə bil onkologiyadan çıxdım. Bir ay keçmədi. Heç. Mən şüalarımın 28-ci gün aldım. Elə bir neçə müddət keçdi. 28 birinci gün mən anamı göndərdim. Dördüncü gün anam rəhmət. Yəni növbəti zərbə oldu elə bir Cünzəli xanım üçün. Çox böyük sarsıntı. Sadəcə olaraq o anda mən elə vəziyyətdə idim ki, anlaqlı deyildim. Anlaqlı deyildim. Anlaqlı deyildim ki, mən nə vəziyyətdəyəm. Ancaq yəni ötürdü gitti. Yani yaşadık. Bəs her şeyden bezdiğiniz anlar olur mu? Aslında bezdiğim değil. Əksinə sinə gəlməyə çalışıram. Çalışıram ki uşaq çok körpədir. Yani məcburiyyətiniz var yani ki. Övladınız var. Öhdəçiliyim var. Öhdəçiliyim var. Bəli, mən Zəhranı bir yaş həddinə çatdırmalıyam. Mənim arzumum onu məktəbə yola salmaq, onun məktəb paltarında, onu litlərdə filan da. Yəni arzularım gözümün qabanı gətirdikcə, deyirəm, yoxdur, zəhərlə ayaqda durmaq, bacarmalısam. Bir də bu xəstəlikdən əziyyət çəkən körpələrimizə, insanlarımıza, qardaşlarıma, bacılarıma motivasiya olmaq istəyirəm. Onlar bilsinlər ki, mütləq sağlayacaqlar. Anında, vaxtında və düzgün həkimə getmək lazımdır. Anında. Gərək biz 6 aydan biri yox, 3 aydan biri yoxlanaq. Təpədən dırnağa. Bu xəstəlik bir şeydir ki, bəzən qanda da görsəm, reşdiyim qədər. Amma yenə də imkan daxilində təpədən dırnağa yoxlanmaq lazımdır. 3 aydan bir. Uzisi, osu, busu, mədiyə. Nə imkanım varsa, MRT çətindir. Bilirəm, bahadır. Amma aylıq tort yeməyək, məsələn, yemirəm bax ona görə. Bəzi şeylərdə ekonom eləyək, ailəmizin bir üzvünü ona götürək. Bəzi ekonom eləyək, ailəmizin bir üzvünü, yəni,